Pənah qardaş, gözlərimiz aydın olsun. Amin. Hər kəsin gözü aydın olsun. Əziz qazilər, əziz şəhidimizin atası, şəhidimizin anası, gözü aydın olsun ki, bizim bu günləri dünyaya göz açan şəhid xəlilimizin qardaşı oğlunun oğlu dünyaya göz açdı. Hamı istədiyi kimi, hamı sevindiyi kimi şəhidimizin adı, şəhidimizin qardaşının övladının adına qoyuldu. Şəhidimizin adına layiqli övlad olsun. Şəhidimizin adını fəxrlə hər yerdə, hər məmləkətdə, hər diyarda soruşanda ki, adını deyəndə ki, desin ki, mən əmim şəhid Xəlilin adını daşıyıram və biz də çalışacaq ki, o övlad inşallah boya boşa çatmasında bizim də köməkliyimiz olsun, bizim də belə deyim də bir haradasa göstərişimiz olsun ki, o körpə uşaqlıqdan, yəni ağlı kəsəndən o şəhid əmisinin adını daşıdığına görə həm fəxr eləsin, həm də ki, o ada layiqli bir övlad olsun. Pənah, səni təbrik edirəm. Həmin qızı, səni də təbrik edirəm. Düzdür, Xəlilin sənə yerin verə bilməsə də Allahın bir möcüzəsidir ki, bu günləri bu şəhidimizin, yəni Xəlilin adı bir var, şəhidimiz kimi çəkiləcək söz yox, amma hər gün o ad bu yerdə çəkilməyi həqiqətən də böyük bir xoşbəxtçilikdir. Pənah, sənin o məndən ilk telefon danışığın heç mənim yadımdan çıxmır ki, öz balığı getdin, özün gətirdin. İndi xahiş edirik, Kərbəla, bizim bu Xəlil balamıza siz də xeyir də verəsiniz. Ucaq mərhəmətli Allahın adı ilə günləri bizim bu ocağımızda, şəhid ocağında çox gözəl bir gündür. Bir gün bu ocağa böyük qəmginliklə yığışan cəmiyyətin bir hissəsi bugün xoş bir gün üçün bura yığışıblar. Allahın bu gününə şükür. Alan Allah, verməyi də, ondan sonra qaytarmağı da bacaran Allahdır. Biz Allah'ın bize bəxş etdiyi gücünə çox çox şükürlər edirik. Biz onun şükürünü yerinə yetirmək bizim elə bir gücümüz də yoxdur. Bu günləri bu xoş günümüzdə bizim şəhidimizin bir zaman çiyin-çiyinlə döyüşən silahdaşları, qazi qardaşlarımız bizlə bir bərabərində bizim bu günkü bu məclisə bir gözəllik qatdılar. Allah onların canı salamat eləsin. Onların bugün bizimlə bir arada olmağı bizim onların həqiqətən canlı şəhidlər deyirik qazilərimizə. O qazilərimiz bugünləri bir daha özlərinin vətənə, torpağa, şəhidinə verdiyi dəyərdir ki, onların belə qiymətli vaxtları gəlib bir an bizdən bu dəqiqədə keçirdirlər. Biz bundan iftihar duyuruq. Bu günə, bu gəlişə sevinən hər bir kəsə gözünüz aydın olsun, gözümüz aydın olsun deyirəm. İnşallah, inşallah. Necə ki, bu dünyaya gələn körpəmiz, qəhrəman şəhidimiz Xəlil Pənahoğlunun adını layiqincə daşımağına hər birimiz hər zaman yardımcı olacaq, dəstək olacaq və ki, o uşaq inşallah sağlam, xoşbəxt böyüsün və sizin qeyd etdiyiniz kimi hər zaman o adı daşımağından fəxr eləsin və o adı daşımaya layiqli bir övlad olmağın öz üzərində məsuliyyətini hiss eləsin. Allah mübarək eləsin. Bu günləri elə dinimizdə də gözəl bir gündür. Yəni dinimizdə, İslam dinində bugünkü gün Qədirxum bayramı deyilir ki, bu bugünkü gün bayramı dinimizdə ən uca bir gündür. Bugünkü günün şərəfi, bugünkü günün hörməti, Allah yanında olan hörməti bu körpənin gəlişi ilə bu evə xoşbəxtlik gətirsin. Bundan sonra bu evdə olan bütün əzablar, istirablar inşallah arxada qalsın. Allah şəhidimizə rəhmət eləsin. Hər bir kəsə səbir versin. Və qazilərimizə də can sağlığı versin. Səhətlərində olan hər hansı bir satışmamazlıqları, ağrı yazıları Allah tezliklə onların üzərindən götürsün. Amin. O götürülməklə bizləri Allah sevindirsin. İnanırsınız ki, Kərbəla, Xəlil bu bizim aramızdadır. Allah'ın adına anlasın. Xəlil buradadır. Xəlil görür. Ölmür. Bu elə belə deyim. Xəlil görür. Xəlil buradadır. Bəli, Xəlil bir günləri bizlə bir sıradadır. Baxır və fəxr eləyir ki,
Mən bu uca məqamda mənim adımı daşıyacaq layiqli Allah bir pay verir. Allah verdiği kimi qorusun, xoşbəxt böyüsün, sağlam böyüsün. Əsil dinimizə, millətimizə, nəslimizə layiqli bir övlad olsun inşallah. Əmir qızı, sən də bir iki kəlmə. Mən də atasını, anasını təbrik edirəm. Atasını, anasını layiqli övlad olsun. Həmisi kimi qeyrətli oğul olsun, vətənlə layiq bir oğul olsun. İnşallah. Onun sözünü burada qoyub yad eləyib. Həməşə deyərdi ki, kim mənə əmi xəbərim versə, əmi olacaqsa, o xəbərim versə. Ona Allah verdi, mələklər verdi. Mən ona muştuluq verəcək. Ruhu şad olsun. Muştuluğum versin. Ruhu şad olsun. İnşallah gidib ziyarət eləyərik. Ruhuna dualar deyərik Allahdan. Namiq müəllim, siz də bir qəhrəman qazimiz kimi, bizim axsaqqalımızsan, bizim böyümüzsən. Allah sizə də şəfa versin ki, Kərbəla Namiq müəllim 33 gün danışmayıb, 33 gündən sonra dili açılıb. Və hətta Namiq müəllimin bir gündə şəhid xəbərində aldıq biz. Həqiqətən də Allah heç bir atanı, ananı çarəsiz eləməz. Amin, amin. Günlərimiz bu müqəddəs ocağa yığılmaqda məqsədimiz şəhid qardaşımızın Xəlilin davamçısı, Xəlilin qardaşı balası dünyaya gəlib Xəlilin adını daşıyır. Xəlil kimi ucalarda qeyrətli vətənpərvər övlad olsun, atasına anasına layiqli övlad olsun, Xəlilin yolunun davamçısı olsun. Xəlilin torpağı sanı qədər yaşasın. Amin Allah. Allah ona elə bir ömür versin ki, yəni bu müqəddəs ocaqda, bu dünyaya gələndə müqəddəs ocaqda, şəhid ocağında dünyaya gəlir. Bu fəxirlədə şəhid adı daşıyır, qəhrəman adı daşıyır. İnşallah. Bunun boynunda inşallah bir qəhrəman şəhidin yükü var. Onun müqəddəsliyi var. Allah şəhidimizə ruhun şad eləsin. Amin. Ondan sonra belə gözəl günlərə yaşayalım. İnşallah. Gözlərin aydın olsun. Amin. Ama sən də gözlərin aydın olsun. Sən xəlli qəhrəman kimi yetişdirdin. Allah bu kiçik xanədəmizdə də anasına, atasına, o qəhrəmanımızın yolunun davamçısını, vətənpərvər, hərbiçi, ondan sonra vətənini sevən, önəmli dör hərbiçi olsun. Əsas oldu vətənini sevən, layiqli övlad olsun. Xeyirli olsun. Sağ olun. Sağ olun. Allah sizə can sağlığı. İnşallah Allah sənə də bu yaxın vaxtlarda inşallah at olmağa nəsib eləsin. Az qalır. İnşallah. Əli sənə də qismət olsun. Subay qazilərimizə. Amin. Turanlan İlham sizə də qismət olsun. Amin. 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 Amin